Özbek və Qazaq atalğılarının kelib çıxışı. Hazır Özbek, Özbek və Qazaq deyən nam bilən atılıvatqan Türk qovumları gərcə bugünkü Şərqi Türkistanın çıxırısı içindeki ahaldın bolmay Qərbi Türkistan və Tengri tağlarının şimalıda ultraqlaşqalıqdın onlarının məsələləri bizdən müzakirə və bayanlarımızda Anca mühim bulmuşu mu, Şərqi Türkistan'nın ğərbi və şimaldiki qoşunlarımız və tuqqallarımız bolğallıqları münasibiti bilən tariximiz ortaq dərəcədə arılışıb kətkən. Bu kitabımızda mu, bular haqqıda köp bayanlar uçuraydı. Şunun üçün, mühim bir tarixi həqiqət mühtirəm kitabçılarının məlumatı teşidə qalmışsın, Diyen məqsəd bilən bu işki namının kilib çıxışı və bu isim bilən tonulavatqan türklərinin tarixçisini bayan qılıb ötüşünü lazım gördüm. Özbek Bəzi Avropalıq yazğıçılar və özbeklərinin tarixi haqqıda söz açqan bir qısım şərqi tarixçiləri özbek sözünü etnografik bir söz Dəb guman qılıb, Qərbi Türkistan türklərini qədimdən tartıb, Özbek deyən nam bilən atılıb kəlgən qəbilə dəb körüstüdü. Şunundək, yıqınqı zamanqıca Pərğanə, Buxara və Xivə qatarlıq ölkələrdə hökumranlıq sürgən Özbek xanadani bu ölklərinin əsli ahalısıdın dəb guman qılışıdı. Bu yurtun ahalisi arasıdımı, bu isim doğrusu da hər xil asassız təhlillər məvcud bulub kəlməkdə. Bularının həmisi əməliyyətdə uyğun bolmağan təxmin və qumallardan ibarətdir. Özbek deyən söz etnografik kəlimə əməz, yəni bir türk qəbilisinin nami əməz. Şundaqla Qərbi Türkistan ahalısının qədimki ismi ya ki ləqimi mu əməz. Çünki tarix dəvrinin ən qədimki çağlardan tartıb, Monğul istilasıqıcə Şərqi və Qərbi Türkistan xəliqi pəqət Türk deyən isim bilən tonulub kəlgənliki. Özbek ya ki Qazaq deyən qəbilə ya ki bir qovum isminin yoxluqı qədimki tarixi və Ədəbi əsərlərdən şübhsiz sürətdə məlum olmaqda. Buxara və Səmərqənd ahalisi bolğan türklər İslamdan ilgiri və kiyinki tarixi dəvrlərdə Soğdaq ya ki Soğut deyən isim bilən məşhur. Bu isim mu? Birər qəbilinin ismi bolmasdın. Buxara və Səmərqəndni soğurduğan Zərəbşan dəryasının qədimki ismi Soğut. Yəni, Soğut bolğanlıqıdın bu ölkələrmü şu isim bilən atalğan. Qədimki zamanlarda Şərqi və Qərbi Türkistan xalqlarının özləri yaşavatqan cayını ismi bilən atılıb kəlgəlliki bizgə ayan və hazırmı şundaq. Özbek ismi yıqınqı tarixda vaqtlıq bir vasitə bilən Qərbi Türkistan ahalısıqa özləşib qalğan bir ləqəmdən ibarət. Çingisxanın ikinci oğlu Çağatay və onun əvladlarının hökümranlıq təvəsidiki Şərqi və Qərbi Türkistan xalqları, yəni Çağatay ulusu dəb atalğan edək, Çingisxanın çoğun oğlu Cüceyxanın hökümranlıqıdiki Qipçaq dəşti və Rus yurtlarda oltıraqlaşan hər xil türk qovumları bir dək, Yəni, Cüci ulusi dəb ataldı. Keyincə, Cüci xanadanıqı mənsub, Altın Orda xanlıqıda mühim oranıqı çıxan xallarının nami bilən ataldı. Məsələn, Batuxan zamanısı da miladi 1224-dən 1255-kəcə, yəni ular Batu ulusi, Bərika xan zamanısı da Miladi 1255-dən miladi 1266-gəcə Bəriki ulusi və Özbek xan dəvrədə miladi 1312-ci ildən 1340-gəcə Özbek ulusi dəb şöhrət tapdı.
Şunundan keyin bu laqam özgermedi ve bu türklerini Özbek ulusi dep ataş devam kılıp geldi. Tömürbek devirden tartıp, Gərbi ve Şərqi Türkistan devletleri ve Altın Ordu devletleri otursa da siyasi ve hərbi tokunuşlar devamlıq yüz verip durdu. Ahri Rus devleti küçülünüp, Altın Ordu devletini məğlub kılgandın kiyin, o caylardan çekinip çıkan Altın Ordu mensupları Türkistan'a yakın ölkelerge kilip yerleşip devlet kurdu. Bu münasibet bilen Şərqi ve Gərbi Türkistan devletleri arasında uruş ve sülih texmo köp boldu. Yani Özbekler bilen uruş başlandı. Yani Özbek elçi geldi ve Özbeklerge elçi ketti digenge oxşar sözler tolu sözlendigan boldu. Yukarıda sözləb ötkünümüzdək Hicriyə 906-cı, yəni miladi 1500-cı ili Muhammed Şibani xan Gərbi Türkistanını işğal qılışqı başlab, axırı bu caylarını bütünləy igəlləb məşhur Özbek dövlətini qurdu. Keyincə bu dövlət parçılınıb kətdi. Buxara, Xivə və Pərğandiki qaldıqları zamanısıdiki Rus istilasıqıcə davam kıldı. Kısqısı, hükümdarlarının laqimi bolğan Özbek kelimesi, Moğol ən-ənisi boyca onlarının hakimiyeti astıdaki Gərbi Türkistan xalqıga nam bulup, onlar şu nam bilen atılıp kaldı. Şunun bilen, onlarının qadimki Türk unvanları ve Moğol hakimiyetinin korgan xanadani yıkılığıca davam kılgan, yani Çağatay Türkleri digen namları unutulup, Taşkırı'dan kelgen Özbek laqımı bilen zamanımızgıçı keldi. Kazak, bu mu intografik bir kelime emez. Hazır, yani Kazak dep atalgan köçmen Müslüman Türkler mu əslide bu nam bilen atalgan bir kabili emez. Bu atalgu hazır, Kazak dep atılıvatkan köçmen Türk kabiliye, yani Qadimki zamandan itibaren Qipçaq Dəşti, yani Dəşti Qipçaq dep atalgan Şərqi Avropada, Sibiriyada, Xəzər, yani Hazar ve Aral dənizləri boylarında, Tobil ve Eritiş deryaları otturdiki yaylaqlarda ve Şərqi Türkistanın şimali kısmında yaşayan yüzlerce Türk boy, yani qəbilələriga Bulardan bolmagan hükümdarları tarafından yakınki zamanlarda tengilgan bir laqamdan ibaret. Demek ki bu kabilelerge umumlaştırılgan yani Kazak ismi Gərbi Türkistan xalqiga kullanılan Özbek ismidek tengilgan bir laqamdan ibaret. Asım Necip Efendi'nin yani Türk tarihi Hacı Abdullah Gappar Kırımlıq'nın Əmdətul Təvarix, Şahabiddin Mərcanının Müstəqədəl Əfbar və Murad Rəmzi Əfəndinin Müstəqədəl Əxbar qatarlıq Tatar Türk tarix yazğıçılarının əsərləri də bir dək bayan qılınğan qımmətlik məlumatlarının körüstülgünü qarğanda yuqurdiki yurtlarda olturuşluq Nayman, Qrayt, Qonqrat, Uyrat, Peçenik, yani Peçinek, Alaç, yani Alan, Arğun, Çapa, Kapa, Başqır, yani Başqırıt, Çuvaş, Çigil, Çiriş, Basmil, Qarluq ve bulardan başqa yüzlerce Türk kabilelerinin, yani Kazak laqımı bilen atılıp kılışının səbəbi mundaq. Altın Ordu devleti acizleşip, Cuci xanadani işçidə ixtilab peyda bolğan çağlarda Nurgun şahsadlar xandın yüz örüp, keçip ketken və mərkəzdən uzaq bolğan Dəşti, Qipçaq və Sibiriya qatardıq caylarığı bervilip, müstaqillik elan qılığılı başlağan. Bu isyançılarını devlet merkezidikiler, yani Kazak dep ataytdı.
Murat Remzi Efendi Mustaqadal Ahbar degen əsərdə, yəni qazaq degen söz qaçaq, qaçqan sözünün buzub tələffüz qılınışından kilib çıxqan dep yazıdı. Bu isyancılar barğan sırı köpəyən və yəni qazaq dep atıldığanlarmı köpüyüb kətkən. Kiyincə bu isyancı şahsadılar qurub çıxan hökumətkə təvə xalqlarmı qazaq dep ataş adət bulub qaldı. Bu adət davam qılıb, isyancı şahsadılarga təvə bulsun bulmusun şərqi Yavrupadın Yama, yəni Yensey dəryasıgıçə sozulğan yaylaqlarda yaşaydıqan bütün köçmən musulman türk qəbililərini, yəni qazaq dəb ataş adət bulub qaldı. Hicriyə 900-ci, miladi 1504-ci il ətrafıda Cuci xanının oğlu Toqay Tümrünün əvladının Əhməd Kiday xan, Barın Duqxan və Qasım xan digən şahsadılar Dəşti Qipçaq və Sibiriyədiki türk qəbililərini birləşdirib bir köçmən dövlət qurub çıxqan. Bu xanıdanın dövləti Hicriyə 1142-ci, yəni miladi 1729-ci ili Rus işğali nəticəsində yıqıldı. Bu dövlət Türkistan tarixida, yəni Qazaq dövləti Yavrupa tarixida Tiomin Çarlıqı ismi bilən məşhurdur. Şərqi Türkistanda Səidiyyə dövləti Sultan Mahmud xan şəhid bolğandan kəyin Çağatay xanadanından Şərqi Türkistanda ali hökmdar süpti bilən dövlət başqurduğan kişi qalmadı. 6 şəhərinin qərb və cənub qısımlarına Sultan Abubəkri Doğlat hökmranlıq qıladı. Kuça, Qumul, Bəşbalıq, Yuqurqı eli, yəni hazırqı Qulca şəhərlərdə Alıçxanın çoğ oğlu Mənsurxan umumi vali süpti bilən müstəqil hökmdar idi. Sıxköl ətrafı və Yetisu köçmən qəbililər hökumətsiz halda baş-başdaq yaşamaqda idi. Bu vəziyyət 8 il davam qıldı. Yuqurda sözləb ötkünədək Hicriyə 921-ci, yəni miladi 1515-ci ili Səidxan Sultan Abubəkri Mirzini qaçırıb Yərkənni işğal qıldı. Və qədimki türk ən-ənisigə varislik qılıb, qol astıdiki bəglər, əskərlər və xəliqlərdən tərkib tapqan bir sorun, yəni Qurultay çaqırdı. Qurultayda Aq Kigizdə oltırıb, özünü bütün Şərqi Türkistanın çoğ xanı elan qıldı. Səid xanının yeni qurğan bu dövləti yuqarıda körüstülgən səbəbdən həqiqi məna Şərqi Türkistanın milli və birlikki kəlgən dövləti mahiyyətidə idi. Tarixdə bu Çağatay dövləti, əməs bəlki Səidiyyə dövləti dəb ataldı. Səid xan bu mürasimdən kiyin yərkənni paytaxt qılıb təxt çıxdı və Sultan unvanını aldı. Sultan Səid xanının tərcümalı Sultan Səid xan Şərqi Türkistanda 170 il davam qılğan bir milli dövlətinin qurğucusu bolğanlıq üçün bu zatının tərcümalı və başqa əhvalları toğrusda mühtərəm kitabxanlarga məlumat verişni lazım gördüm. Bu həqdə Səid xanının zamandışı və yıqın adımı bolğan Heydər Mirzi Korganın əsri, yəni tarixi rəşiddə yazğan təfsili məlumatını qısqartıb təqdim qılımən. Səid xan, Əhməd Əliç xanının 3-cü oğlu Yunus xanının nəvrisi bulub, Hicriyə 892-ci, yəni 1502-ci ili Əliç xan Taşkentki barğanda Səid xanını birgə elib barğan idi. Şu ili Şibani xan bilən bolğan uruşda Babur Mirzi bilən bir səbt tutturub
Әхс ұрышығы қатнашты. Ұрышта қаттық ярлынып, Әхмәт Тәмбәлбәк тәрпідін әсір елінді вә бір ел Әхс тұрмысыда еғір жапалық күлләріні бешедін кәтчірді. Ишкінжі елі Фәрғаныге Жанбәк хан өз бек вали болып келгенде оны зындандың чақырып, нәзірбәнд қылып сақлады. Сәйід хан бұ нәзірбәндлік күнлерді шәрқи Түркістанғы қечіп кетіш үшін план түзіп, мәхпи сөретті 18 құраллық вә атлық адам жығды. Вә бір пұрсәттепіп, Пәрғандың қечіп, нарынғы кәлді. Нарындың елғы чықып, Сықкөл бойыға Султан Мәхмуд ханның қешіғы кәлді. Бұ ерді бір мәзгіл тұрып, Султанға садақатлік білән қызмет қылды. Әмі Султанның әйш ішіретлік тұрмышы вә юртның қарап әхвалыны көріп, қайғырып бұныңдың құтылышының ғимыға түшті. Ақыры Султан Мәхмуд ханны тәхтін жықытмай, дөләтіні еңідің ұслақ қылышының мүмкін әмәсілікіні түшенді. Вә Султан Мәхмуд хандың айырылып ұзақ бір жайғы беріп, ұй ерді бір тәшкілат құрышқа қарар қылды. Хандың ет тұсуғы беріп кәлсәм, дәп, ижазы сорған болсы му, хан рұқсат қылмеді. Сәйід хан мәхпи халда бір тәшкілат құрып, 200-дің көпірек құраллық адам топлыды вә бір пұрсет депіп, адамлары білән қачты. Султан Мәхмуд хан оны тұтыш үшін арқысыдың әскерлеріні йолыды. Сәйід хан бұ әскерлер білән болған ұрыш жәрияныда ярлынып, әсір елінді вә хан оны нәзірбәнд қылып қойды. 2 yıllık nəzərbəndlik məzgilidə Səyid xan Sultan Məhmud xanının qapıl və bipərvalıqdan faydalanıb məxfi fəaliyyətlərini davamlaşdırdı və ətrafına xeyli küçlük tərəfdarlar topladı. Hicriyə 913-cü, yəni miladi 1507-ci ili tərəfdarları bilən keçib Yetsudiki inisi, yəni Yetsu'nun valisi Xəlil Sultanın qışığı kələ aldı. Şu ili Səyid xan özünü xan qıldı və Sultan Məhmud xanını yıqtış üçün hərbi hərəkətlər elib verişqa başladı. Yuqurda sözləb ötkünümüzdək Sultan Məhmud xan məğlub boldı və Fərğanıqı berişiqa Hicriyə 914-ci, yəni miladi 1508-ci ili şehit boldi. Şunun bilən Tənri tağlarının şimaldiki Yetsu və Sıxköl ətrapi Səyid xanının xanlığı təvəb oldu. Lekin bu vəziyyət uzun davam qılmadı. Aksi Mənsur xanının hücum qilishi bilən Yetsu, Alma-Ata uruşlarda eğir məğlubiyyətlərə uçurab, Адамлардан му айрылды вә нарынның жаңғалықларға юшынып алды. У ярдымы туралмай, азғыны адамлары білән 6 шәһәр тарапқа өтіп, Тарым дәриясы бойыдегі Долан, яғни Серік уйғурларының арасыға келді. Оның мақсады бу ярдегі Серік уйғурлардың әскер іліп, ішіні дамлаштыруш іди. Әмма Доланлар оныңға ярдым қылыш ұяқты тұрсын, оныңға суйқаст қылып адамлардың бәзілеріні өлтірді вә бәзілеріні әскерге алды. Сәйід хан ялғыз бір ат қамча қечіп, жинені құтқызып, яны нарынға келді. Нарында авары халды қечіп жүрген 40-50 адамы вә аялы білән ұшыршып, бір яйлаққа ерлешті. Бу ярда Султан Абабекри Мирзының әскерлерге ұшырап қылып, ұрышып, аран құтылды. Енада 5-6-дың ұшық адымы қалмады. Шарықтың Мәнсур хан, Жәнубтың Султан Абабекри Мирза вә ғарыптың өзбекларының қолыға түшіп қылыштек, ечінішлік өлім ақыветі қорқыншысы ішчеде бұ кәңірі дүния тарлық қылмақты еді. Ақыры, мәхпи халда Фәрғандың өтіп,
Afganistan'a berilip Babur Şahid'in baş panalık tileş kararı geldi ve Ferganı'yı karab mandı. Lekin Encan'a kelgende tonulup kılıp hemraları bilen kamaldı. Özbekler tarafından Encan'a tayinlengen hakim eslide Seyid Han'ı yakşı görüldüğün bir kişi idi. Bir kaç gündün kiyin bir hili işletip Seyid Han'ı ve hemrahlarını türmüdün kaçırvetti. Seyid Han şu kaçkança hiç yerde toxtumay Bedahşan'a gelip Bedahşan hükümdarı Mirzıhan'ın panahiga sığındı. Bedahşan'da bir kaç gün turgandın kiyin Mirzıhan'dan icazet elip Hicriye 915. yani miladi 1509. yılı Şaban ayında Kabul'a Babur Şah'ın kışığı ketti. Babur Şah onu İzzet ikram bilen kütüv aldı ve yakşı mihman kıldı. Seyid Han Kabul'da 2 yıl turdi. Bu mezgil içi de Ferghan'daki yakın tunuş bilişlerden bolgan Çağatay ve Korgan Han'a mensup kişiler bilen devamlı xat alaqlaşıp özge tereptar toplap fırsat kütti. Hicriye 916. yani miladi 1510. yılı Şibani Han Merve şehirdeki uruşta İran Şahi İsmail Sefevi tarafından öldürülgenden kin Özbekler içi de çoğun kalaymakançılık kilip çıktı. Babur Şah bu fırsattan faydalanıp Gerbi Türkistan'a yürüş kıldı. Seyid Han Babur Şah bilen Kunduz şehri kelgende Ferghanedeki Seyid Han tereptarlarının Özbeklerini mağlup kılgan xavri bilen bille onlarının Babur Şah'tın yardım talep kılıp evetken elçisimu keldi. Bu vaziyette Babur Şah bir kısım asker bilen Seyid Han'ı Ferghan'a yolladı. Seyid Han meşhur yani Tütlük uruşida Sultan Ababekri Mizzini eğir mağlubiyetke uçurtup Ferghan'ını aldı. Onun din kin Seyid Han Ferghan'ıdın Babur Şah Semerkant'tan ilgirlep Gerbi Türkistan'dan Özbeklerini heydep çıkırış üçün Özbeklerge hücum başladı. Hicriye 918. Yani miladi 1512. yılıgıca devam kılgan bu uruşta ular xeyli zor galibilerini kolu keltirgen bolsumu, Özbeklerini mağlup kılıp, Gerbi Türkistan'dan çıkırışka muvaffaq bulanmadı. Seyid Han Taşkent'teki uruşta Özbek Süyünç Han'ıdın eğir zerbiyep Ferghan'ıga kaytıp geldi. Bu arada Babur Şahmo Özbek Hani Ebey Han'dan mağlup bulup, Gerbi Türkistan'dan çekinip Afganistan'a kayıttı. Neticede Özbeklerge karşı Seyid Han yalğız kaldı. Bu vaziyet aslında Süyünç Han Ferghan'a hücum kıldı. Seyid Han onunla karşı ciddi müdafiye uruşu kılıp, Süyünç Han'dan arka çekiniş yollarını kesip taşlap, onu mağlup kılıp kaçırdı. Ondan kin Özbekler öz içindeki ihtilaplarını taşlap Ebeyhan'ın rehberliği de birleşip güçlendi ve her kandak düşmenge takabıl turalığı dek halı geldi. Seyid Han'ın Özbeklerge takabıl turalmaydığanlığı köz yitip, onlarının şimaldaki düşmenini Kazak Han'ı Kasım Han bilen birleşip, Özbeklerge karşı her bir kilişim tüzüşünü karar kıldı. Seyid Han Hicriye 919. yani miladi 1513. yılı küzde Deşti Kıpçak'a berip Kasmı Han bilen görüşüp bir ittifak kilişimi imzaladı ve etyazda iki taraf birden Özbekler üstüge hücum kılışka karar kılışıp Seyid Han kayıtıp geldi. Lekin etyazda Deşti Kıpçak'ın gharbide isyan çıkıp Kasmı Han o tarafke yürüş kılışka mecbur bulup kalıp Gerbi Türkistan'a kilelmedi. Süyünç Han bunu anlap Hicriye 920.
yani miladi 1514 yili küçlük bir askeri kuvvet bilen Ferganiga hücum kıldı. Said Khan ve begleri Süyünç Khan bilen bu kıtımkı uruşta mağlup bulup kaldıganlıklarını ve bütün herbi küştün ayrılıp kaldıganlıklarını sezip kaldı. Ve Ferganini buştup öz kent yolu bilen Şarkı Türkistan'a karap mınıp Ferganideki Çağatay ve Korgan cemaatige mensup bütün kişiler yani tahminen 10 mınga kişini özleri bilen birge elip Hicriye 920 yili Rabi'ul evvel ay miladi 1514 yili 4. ayda Narın'a geldi. Yukarıda Sultan Ababekir Mirza'nın bayanında sözlep ötkün edek Camadi el evvel yani 7. ayda Kaşgar'a hücum kılıp aldı bilen Yıngısar bilen Kaşgar'ını kiyinçe yerkenli işgal kıldı. Körünüp turuptu ki Said Khan'ın Hicriye 908 ve 920 yani miladi 1502 ve 1514 yılları arasında beşiği kelgen bu hadisler her zaman büyük bir inkılapçı ya ki bir devlet kurgucusunun beşiği keledigan vakalar ve hadislerinin aynısıdır. Şundakla bu hadislerge karşı duruşta harmay talmay körsetken sevircanlıqi ve müstehkem iradisi cengivar ruhi dünya tarihideki meşhur kahramanlar ve dayılarının körsetken sevircanlıq ve cengivar ruhidir. Said Khan yerkenni işgal kılıp 7. günü yani Hicriye 920 yili Recep'nin 30. günü, miladi 1514 yili 8. ayda içilgan çoğun kurultayda Şarkı Türkistan Hani dep çakarlandı. Yerkenni paytaht kıldı ve en yakın yardımcısı Seyit Muhammed Mirza Doğlanlı, yani Emir Kebir, unvanı bilen vezir ve Kaşgar valisi kılıp teyildi. Şunun bilen yerken, Kaşgar, Xotan, 3, Issiqko'l etrafı ve Yetsu vilayetleri resmi Sultan Said Khan'ın hakimiyeti astığı kirdi. Her kaysi vilayetlerge vali, herbi kumandan ve başka mezheptarlar tayinlendi. Kuchadin Kumul, Beşbalık ve Olcıgıcı bulgan caylar Sultan Said Khan'ın aksi Mansur Khan'ın kolu idi. Mansur Khan Sultan Said Khan'ın hakimiyetini itiraf almay karşı çıktı. Ama Sultan Said Khan Mansur Khan'ın boysunduruş için kural güç işletmeyi siyasi ve sülih tinçlik bilen koşuveliş yolunu talladı. Sultan Said Khan yurtning tinch amonligi ve xalqning paravonligini ko'z oldidagi eng muhim masala deb tunib, siyosatlarini mu buningga qarab belgilagan. Sulh va tinchlikni urushdan a'lo ko'rgan. Davlat qurishda hasad bilan kengaymichilik qilishni maqsad qilmay, asrlardan beri rohat ko'rmagan xalqni omon va paravan yaşaş imkaniyetige iyi kılışını nişan kılgan. Said Khan'ın bu məqsəd və siyasetlerini daim xalqa büldürüp, xəvərdar kılıp turğanlıqı rivayet kılınıdır.